Sırada elə həmin o günahkar hesab etmədiyimiz, qalmasını istədiyimiz ki, Azərbaycan onlara normal vətəndaşlıq və Azərbaycan ictimaiyyətinə qaynayıb qarışmağı təklif edir. İstədiyimiz deməyək də, istəsələr qala biləcək. Yəni, istəsələr qalmasına əngəl törətməyəcəyimiz insanlar, belə deyir. Bax, bu insanlara Azərbaycan nə vəd edir? Onlar Azərbaycan vətəndaşlığını alacaqları təqdirdə onları nə gözləyir? Bununla bağlı bizim bir maraqlı bir sujetimiz var, izləməyə dəyər. Qarabağ ermənilərinin əksəriyyəti Ermənistana getsə də, Azərbaycanda qalmağa davam etmək istəyənlər də var. Əlbəttə, müraciət edən şəxslər var və həmin şəxslər əsas müraciətləri ki, onların təhlükəsizliyi, onların sağlamlıq məsələləri, əsasən müraciət edənlər sırasında sağlamlıq vəziyyəti, yaşlı insanlar var ki, onların müvafiq olaraq tibb heyəti personalı ilə təmin olunmuş çaralara köçürülməsi təmin edilir. Birgə yaşayışın şərtləri sadədir. Azərbaycan vətəndaşlığını qəbul edəcək Qarabağ ermənilərinin hüquqları dövlət tərəfindən qorunacaq. Təbii ki, Azərbaycan vətəndaşlığı qəbul edən şəxs də bir mənalı şəkildə Azərbaycanın qanunlarına uyğun olaraq yaşamalıdır. Onların seçmək, seçilmək hüququ var, eyni zamanda müxtəlif sosial müavinətlər almaq. Maraq doğuran məsələlərdən biri isə Azərbaycan vətəndaşlığını qəbul edəcək Qarabağ ermənilərinin gələcəkdə müxtəlif dövlət strukturlarında, xüsusən də hərb sistemində çalışa bilib bilməmələri ilə bağlıdır. Ölkənin siyasi həyatında, xüsusilə məsələn yerli hakimiyyət orqanlarında və seçkili orqanlarda, seçkilərdə iştirakına heç bir problem olası deyil. O ki, qaldı məsələnin güc strukturlarında təmsilçiliyi və hərbi strukturlarda yəni təmsilçiliyi. Mən düşünürəm ki, burada müəyyən mənada əvvəlcədən hansısa bir su ayrıcı olacaq, bir selektiv yanaşma olacaq. Bu, yaxın gələcəkdə baş verə bilməz. Politoloq düşünür ki, gələcəkdə onların hərb və ya güc strukturlarında olması üçün fəaliyyətləri araşdırılmalıdır. Azərbaycana qarşı hərbi etnik təmizləmə əməliyyatlarında iştirak edənlər haqda əlbəttə ki, cinayət işi açılacaq. Bax, o baxımdan mən düşünürəm ki, hələlik onların güc strukturlarında iştirakı məsələsi, xüsusilə hərbi strukturlarda iştirakı məsələsi, yəni vəzifə tutması, yəqin ki, hələ bunun üçün bir uzun müddət lazım gələcək. Millət vəkili Arzun Ağıyev hesab edir ki, məsələyə sırf hüquqi müstəvidən baxmaq lazım deyil. Elə məsələlər var ki, tək qanunlarla tənzimlənmir. Bilirsiniz, hər bir Ermənistan, orada yaşayan erməni də başa düşür ki, bugün Azərbaycanla bir yerdə qulluq etmək, əskəri xidmət aparmaq bunun özü hələ ki problemdir. Onu da qeyd edək ki, Qarabağda yaşayan ermənilərin könüllülük prinsipi əsasında Ermənistana keçidi təmin edilir. Eyni zamanda qanunsuz silahlıların tərk silah edilməsi prosesi də davam etdirilir. Əlbəttə, Qarabağda yaşayan ermənilərin Qarabağı tərk etməsi və Ermənistana getməsi onların şəxsi seçimidir və bu könüllülük prinsipi əsasında həyata keçirilir.